Gəlin Azərbaycan dilində bədən üzvlərinə aid 5 vacib sözü birlikdə öyrənək. Deməli, 2 dəqiqəyə 5 yeni söz. Hazırsınız? Elə isə başladıq. Fokusumuz bədənin ən çox işlənən 5 hissəsi olacaq. Gəlin baxaq. Yaxşı, ilk üçlüyümüz gəlir. Diqqətlə qulaq asın, tələffüz önəmlidir. Birinci sözümüz ingiliscə hand, bizdə isə əl. Növbəti söz hair. Bizim dildə bu saç deməkdir. Və bu hissədəki sonuncu sözümüz finger, yəni barmaq. Əla gedir. İndi isə qalan son 2 söz öyrənək. Deməli, ikinci hissə. Gəlin bu son 2 sözə də baxaq. İngiliscə leg deyirlər, biz isə qıç deyirik. Və nəhayət, lip sözünün qarşılığı bu dodaqdır. Yaxşı, indi hamısını bir yerdə təkrarlayıb yaddaşa həkk edək. Gəlin hamısını bir daha nəzərdən keçirək. Deməli, hand, əl, hair, saç. Və davam edirik. Finger, barmaq, leg, qıç və sonuncusu, lip, dodaq. Və salam. Gördünüz, siz artıq 5 yeni Azərbaycan sözü öyrəndiniz. Gördünüz necə asandır? Görəsən növbəti dəfə nə öyrənəcəyik?